Gəlin ilk öncə kvadratı yenidən çəkək. ABCD kvadratında BY bərabər D, o da bərabər 4. Qeyd edirəm. 4, 4. Və YC 2-dir. Kvadratın tərəfi 4 plus 2 6 olmalıdır. O zaman ayıb olmalıdır əslində 6. Və bu bucaq qarşılıqlı bucaqlardır, bir-birinə bərabərdir. Kvadratın diaqonalı bucağın təmbilə. Yəni bu bucaqda 45 dərəcə. Qeyd edirəm 45 dərəcə və 45 dərəcə. Deməli, aydın məsələ bu bucaqla da bu bucaq daxili çapraz bucaqlarda bir-birinə bərabərdir. Bir üçbucağın bir tərəfi, yəni göstərəcəm, y'si, ona bitişik iki bucağı, uyğun olaraq digər üçbucağın bir tərəfi və ona bitişik iki bucağına bərabərsə bu üçbucaqlar kongruent. Yəni AKF və üçbucaq KY'si kongruentdir. Bərabər bucaqlar qarşısında bərabər tərəflər dayanır. O zaman başa düşdüm ki, AK parçası ilə KC-yə bərabər olmalıdır. Və AC kvadratın diaqonalı K nöqtəsini yarıya bölür. O zaman K nöqtəsi diaqonalın kəsişmə nöqtəsidir. K nöqtəsindən keçən və AB-yə paralel bir düzxət çəkəcəm. Bu da olsun düzxət parçası. Onu da H qeyd edirəm. O zaman diqqət etirin. AKH üçbucağına. Bu bucaq 45 dərəcə olduğundan bu bucaq da olmalıdır əslində 45 dərəcə. Çünki düzbucaqlı üstmantin bucaqların cəmi 90. Və buradan nə almış olacaq? AB 6 olduğundan bu parça olacaq 3, bu parça da olacaq 3. Və 45-45 bərabər, yəni düzbucaqlı üçbucaqda mən bildiyim ki, KH parçası AH-a bərabər olmalı. Yəni EFH olmalı o zaman 1. Faqor tətbiq etsəm KH tapa bilərəm. Olacaq əslində kök altında 9 plus 1, yəni 10. Və bizdən bu bucağın tangesi lazım. Gəlin buradan AK-ya perpendikulyar endirək. Əslində burada olacaq 45 dərəcə. Bir bərabər yəni düzbucaqlı üçbucağı aldım. Hipotenuz 2-dirsə, katet tapanda kök altında 2-yə böləcəm. Yəni olacaq kök altında 2. Faqor tətbiq edib bu parçanı tapa bilərəm. Kök 10-un kvadratı 10, kök 2-nin kvadratı 2. 10 çıx 2, 8, kök altının kök altında 8. Bizə alfa bucağının tangesi lazım. O zaman tangens alfa bərabərdir. Kök altında 2 bölünsün kök altında 8. Bu da bərabərdir. Bir kökün altını yazsam. 2 bölünsün 8. 4də 1 kök çıxar 2-lər. Deməli, həmən bucağın tangesi 2-lərdir. Doğru cavab D variantı.